indi elə elə davam edirik sonra bir-bir bunları yükləyəyəm. Demək, e, baxın bura İndi a-nın yenə də belə bir ikinci belə bir fiqur verilib bizə. E, a-nı aya vuranda eləyir yenə a-nın kvadratı, yenə bunun içərisinə a-nın kvadratı. A-nı aya vuranda yenə də eləyir kvadratın içinə yazacağam a-nın kvadratı. Bu a-nı buna an avururam eləyir a-nın kvadratı. Bu a-nı yenə bu aya vururam olur. Baxın a-nın kvadratı. İndi a-nı 1-ə vuranda a elədi üçün düzbucağının içərisində yazıram. A-nı bu 1-ə vuranda yenə də a düzbucağının içərisində olduğu üçün həm də a elə yazıram. İndi yuxarıda nə alındı? Baxın, fikir verin. 4 dənə a kvadrata alındı. Müsbət olduğu üçün 4 a kvadrata alındı. Üzərinə gəl 2 dənə də a alındı. Düzdür? 2a. İndi bura baxırıq. 1-i aya vuranda eləyir a. Düzdür? 1-i aya vuranda olur a. Biz də 1-ə vuranda olur 1. Baxın, görürsüz. Aşağıda da nə alındı? Aşağıı mənfi olduğu üçün, fikir verin, burada mənfi var. Mənfi -2a oldu. Bir də ə, çıxılsın, çıxılsın 1 oldu. Ona görə bizim də misalı yazsaq, olacaq 4a kvadrat üzərinə gəl 2a Çıx - 2a - 1 şəklində olacaq. 2a lar gedir, qalır 4a-nın kvadratı çıxılsın 1. O da bərabərdir 2a - 1 2a + 1 şəklində olacaq. İndi keçirik bu birlənə. Fikir verin burdan. Burada da kitab qabağınızda var. a11 kvadratlarda da a-lar isə düzbucaqlı şəkildədir. Burada da 1-lər kvadratlardadır. a-nı aya vursam olacaq a-nın kvadratın 1-i aya vursam olacaq a Bunun içində olacaq. 1 aya vursa 1 endə olacaq düzbucaqlının içində a. Oldu nə? a kvadratı müsbət olduğu üçün müsbət olacaq hamısı. Üzərinə gəl 2a. İndi bura baxırıq. 1 aya vuranda olur və a düzbucağıda yazırıq. 1 aya vuranda olur. A düzbucaqda yazırıq. 1 1-ə vuranda olur 1. 1-i 1-ə vuranda olur 1. İndi təzədən bu 1-i buna vururam, olur 1. Bir. Bizi də vururam 1-i, olur 1. Bax gördünüz. Burda nə oldu? -2a oldu. 2-nin mənfi tərəfdə olduğu üçün -2a - yəni mənfi neçədən 4 var, 4 var. İndi mən bunu aşağıda belə yazacağam a kvadratının üzərinə gəl 2a - 2a - 4. 2a lar gedəcək, qalacaq, fikir verin. a üstü 2 - 4. O da bərabərdir a - 2, a + 2 kimi olacaq. Keçirik indi. Əh, e, axırınca keçirik. Burada da m-lər verilib, düzbucaqların içərisində m-lərdir, kvadratların içərisində birlərdir ə kitabda da verilib. Burda sizin qabağınızda kitab varsa, kitabda görəcəksiniz. M-i M-ə vuranda olacaq M-in kvadratı kvadratda yazarıq, M-in kvadratı. M-i M-ə vuranda olacaq M-in kvadratı. Yenə bu M-i bu M-ə vururuq, olur m in kvadratı bu m-i bu m-ə vururuq olur m in kvadratı. 1 m-ə vuranda m düzbucaqlı olduğu üçün m eləyir. Ona görə düzbucağı da yazıram. Bu 1-i bu m-ə vururam, yenə m düzbucaqlı olduğu üçün m yazıram. 1 m-ə vuranda yenə də fikir verin m yazıram. 1 m-ə vuranda m edir m yazıram. Təzədən 1 m-ə vuranda olur m. 1 m-ə vuranda olur. Bax fikir verin m oldu, görürsüz. İndi burada yuxarıda nə alındı? 4 dənə m kvadratanındır. 4m kvadrat. Yəni yuxarı müsbətdir, bu tərəf mənfidir. E, bu tərəf müsbətdir, bu tərəf mənfidir. E, 4m-in kvadratı, yəni rüblərə bölsək birinci rüb müsbət verir, ikinci rübü mənfi göstərib, üçüncü rübü müsbət, dördüncü rübü mənfi göstərir. 4m kvadrat çıxılsın 6m kimi göstərib. İndi bu hissəyə baxırıq. 1m-ə vuranda bax düzbucaqlı olduğu üçün m olur. 1i M-ə vuranda yenə də düzbucaqlıdır. Yazırıq 1. M-ə vururam, olur düzbucaqlıda M. Təzən bu 1-i bu M-ə vururam, yenə də olur düzbucaqlıda M. 1 M-ə vururam, olur düzbucaqlıda M. 1-i M-ə vururam, olur düzbucaqlıda M. 1-i 1-ə vuranda olur kvadratda 1. Bir. Yəni birləri vururam, birləri olur kvadratdır 1. Bax fikr verirsiniz. İndi bu 1-i vururam. Yenə də bu 1-i buna vururam, bu 1-i buna vururam, yenə eləyir. 1, bu 1-i buna vururam, olur 1. Təzədən bu 1-i bu 1-ə vururam, olur 1. Yəni 1, bu da oldu 1. Fikir verin, bu tərəfdən alındı. Mənfi -6 dənə 1 2 3 4 5 6. Mənfi olduğu üçün -6m. Düzdür? Neçə dənə 1 oldu? 3, 9 dənə 1 oldu, çıxılsın 9. İndi bizim də misalımız olacaq. Fikir verin. Olacaq 4m kvadratı - 6m - və burada toplama olduğu üçün həmən bunu çıxma demişəm. Plus olacaq burada. Fikir verin. Burada müsbət olduğu üçün plus olacaq burada 6m və ola bilərsin unutmuşam. Burada 6m - bu + 6m - 6m - 9 kimi olacaq. Bu 6m-lər gedir. Qalır burada 4m-in kvadratı çıxılsın 9, yəni 2m-3 2m+3 kimi olacaq. Bu da bizim 4 nömrəli çalışmanın həlli. Keçək indi 5 nömrəli çalışmanın həllinə. Hə. Demək, 5-ə keçirik. Çünki mən arada bunu saxlayıram ki, çünki vaxt getməsin. Çünki 15 dəqiqə gedir Instagramda. 5 nömrəli çalışmaya keçirəm. Onun A bəndi. Demək, burada olur belə bir şey. X kvadratı - 7, x kvadratı + 7. Mən sizə başa saldım ki, hər birini mötərizəyə salıb kvadratı yüksəldirik. X üstü 4 - 49. B bəndinə keçirəm. A üstü 4 - B üstü 3 a^4 + b^3 yenə də birinci mötərizəyə salıb kvadratə yüksəldirəm, ikinci mötərizəyə salıb kvadrataya yüksəldirəm. Olur a^8 - b^6. Keçirəcəy variantına c^5 + k^7, c^5 - k^7 = c^ üstü fikir verin 5 mötərizədə yazıb kvadratı kösəldirəm çıxılsın k üstü 7-ni mötərizədə yazıb kvadratı kösəldirəm olur ki 2 üstü 10 - çıxılsın k üstü 14. C variantına keçirəm. 9x - b-nin kvadratı 9x + b-nin kvadratı bərabərdir birinciyin kvadratı mən sizə həmişə başa salmışam birinciyin kvadratı çıxılsın ikincinin kvadratı o da olacaq birinciyin kvadratı 81x-in kvadratı çıxılsın b üstü 4 olacaq üslər dəyişənən üsləri həmişə vurulur keçirik D variantına olur 0.7a kubu üzərinə gəl b 0.7a kubu çıxılsın b Məktəbə də yazırıq 0.17 a kubunun kvadratı, çünki uşaqlar çaşmasınlar deyə yazırıq belə bir şey. Olar 0.49 a üstü 2 üçə də a aittir bu 2. a üstü 6 - b-nin kvadratı. Keçirik e variantına 5 2 üstü 8 üzərinə gəl 3k 5 2 üstü 8 - 3k bərabərdir. Bunları bir-birinə vururuq odur e 20 e, məsələn şifa ed bilən e 25 c üstü e, 8 də 2-nin kvadratı eksildəndə olur 16 çıxılsın e, 3-ü 3-ə vuran da 9 k üstü 2 məsəl şifa edə bilsəniz bucür eləyirsiz A variantı e, A variantında 10 p kvadratı çıxılsın 0.3 q-nun kvadratı 10p kvadratı üzərinə gəl 0.3 qünün kvadratı bərabərdir 10p-ni salıram mötərizəyə kvadrat yazıram çıxılsın 0.3 q üsstü 2-ni də mötərizə salıb üstündə 2 yazıram. Fikir verin bu da olur 100 p üsstü 4 - 0.9 q üsstü 4 kimi yaza bilərəm. Keçirəm F bəndinə f e, bəndinə 1.4a^5 üzərinə gəl 0.1b^4-1.4a^5-0.1b^4-ə e, e, fikir verin bərabərdir. E, Dədim kimi 1.4a^5-i e, mötərizəyə salıb kvadratə yüksəldirik - 0.1b^4 mötərizəyə salıb kvadratə yüksəldirik. Bərabərdir. 1.4 1.4 vursaq elir 1.96 a üstü üstlər vurulur olur 10 - 0.1 də vursaq özünə 0.01 b üstü 8 kimi olacaq. Bu da 5 nömrəli tapşırıq idi. El Keçərək 8 nömrəli tapşırığı, 6 nömrəli tapşırığı 6 nömrəni tapşırırıq. 6 nömrəni tapşırılarda bizə deyir ki, fiqurların yerinə elə bir hədlər yazın ki, eynilik alınsın. Sizin qabanızda hər halda kitab var. Olacaq, demək, 3a üzərinə gəl. Burada bir dənə boşluq saxlayıb vurulsun. Burada da bir dənə boşluq saxlayıb çıxılsın 6b kimi yazıb bərabərdir. 9a kvadratı çıxılsın artıq cavab yazmayib. 9a kvadratından söhbət gedibsə nəyini vuranda 9a kvadratı 3a nəyə vursaq? Əgər 3a-ya vursaq. Demə, əgər burada da 6b-sə, burada da 61 olacaq. 6d-nə də 6b-yə vuranda olacaq 36b-nin kvadratı. Keçirik b variantına. Bu a idi. B variantında yenə də bura boşluqdur. Çıx -3x, sonra bura yenə də boşluqdur. Plus +3x bərabərdir 25x kvadratı çıxılsın boşluqdur. 3x-i 3x-ə vursaq biz bilirik ki eləyir 9x-in kvadratı. Biz bunu tapdıq, burasını tapmış olduq. Və nəyi öz özünə 2 dəfə vursaq eləyir 25x-in kvadratı. Yəni əlbəttə ki 5x-i 5x-ə vursaq olur 25x-in kvadratı. Keçirici C variantına olur 1,1A üzərinə gəl boşdur, yəni heç nə yazmayib. Burada boşdur üzərinə gəl, burada boşdur. Bərabərdir. Burada boşdur, çıxılsın 1,44n^4. Əgər 1,44dirsə 100% bura olacaq 1,2n^2-dən söhbət gedir. Onda burada olacaq. Demək, biri plussu, burası minusdur m-dır. Onda bu da 1.2n^2 olacaq. Onda 1.1a-dsa bu da 1.1a-dır. Demək bu da olur 1.21a^2-dən söhbət gedəcək. C variantında yazıq, vaxt tamam olur. m^4 - 324n^8 = buranda boş saxlayıb, buranda boş saxlayıb, buranda, burandır. Demək olacaq m^2 - 18n^4 m kvadrat üzərinə gəlsin 18n üslü 4. 18 ilə 18-i vuranda yadda saxlayın ki 324 edir. m üslü 4-ləri də n üslü 4-ə vursan eləyir n üslü 8. Belə bu 6 nömrəli çalışmanı da ə, qurtardıq. Keçək ə, 7 nömrəli çalışmaya, digər 15 dəqiqətə davam edəyərik.